Azərbaycanda olan İslam Əməkdaşlığı Təşkilatının baş katibi Hüseyn İbrahim Taha və üzv dövlətlərin nümayəndələri işğaldan azad olunmuş ərazilərə səfər edib. Qonaqlar əvvəlcə Füzuliyə, sonra isə mədəniyyət paytaxtımız Şuşaya gediblər. İslam Əməkdaşlıq Təşkilatının Turizm Nazirlərinin 11-ci konferansı işini başa çatdırdı. Qarşıda dayanan əsas məsələ azad olunan ərazilərə səfər idi. Qarabağ haqqında eşidən, amma bu torpaqları görməyən xarici qonaqlar Bakıdan birbaşa uçuşla Füzuli Havalimanına yollandılar. İslam Əməkdaşlıq Təşkilatının Turizm Nazirləri, Nazir Muavinləri, Beynəlxalq Təşkilatların Turizm Ekspertləri, İETT üzv olan 7-6 institutun nümayəndələri də daxil olmaqla 39 ölkədən 160-dan çox nümayəndənin qatıldığı işğaldan azad olunan ərazilərə səfər artıq başlayıb. İlk dayanacaq nöqtəmiz Füzuli Beynəlxalq Hava Limanıdır. Səfər Qarabağın hava qapısı Füzulidən başladı. Regional turizm və bölgənin sosial-iqtisadi inkişafında xüsusi rol oynayacaq Füzuli Beynəlxalq Hava Limanı xarici qonaqlara Qarabağa xoş gəlmisiniz dedi. Biz buradan Şuşaya gedəcəyik. Bizim əsas məqsədimiz bütün İslam dünyasında göstərmək ermənilər hansı vandalizm və hansı vəhşilik törədirlər bizim torpağımızda. Azərbaycanın çox qısa bir sürədə bütün hər yeri təkrar imar edəcəyinə, restorasyonları yapacağına, hər yeri ekonomik və sosial anlamda hızlı bir şəkildə qalxındıracağına inanıyoruz. Türkiyə, Özbəkistan, Pakistan, İran, Qambiya, Nigeriya, Malayziya, Sudan, Uganda, Qabonun turizm nazirləri, nazir mavinləri, Ərəb Turizm Təşkilatının prezidenti və səfirlərdən ibarət nümayəndə heyəti Qarabağda müşahidə etdiklərini həm öz yaddaşlarına, həm də telefonun yaddaşına həkk etdilər. Zəfər yolu ilə hərəkət edən qonaqlar Füzulidən Xarı Bülbülün vətəninə, Şuşaya gəldilər. Xarici qonaqlar tarixdə mağara adlanan Şuşa qalasının cənub divarlarının ətəyində dərədə yerləşən Daşaltı kəndində oldular. Azərbaycan ordusunun azad etdiyi kənd özündə 30 ilin niskilini saxlayırdı. Bura gələn zamanda yol boyu dağıntı miqyasının nə qədər böyük olduğunun şahidi olduq. Ən təəssüf doğuran məqamlardan biri də mədəni is abidələrinin dağıdılaraq məhv edilməsidir. Amma yuxarı Gövhər Ağa Məscidinin timsalına burada aparılan bərpa işlərini görmək ümidvericidir. İslam Əməkdaşlıq Təşkilatının Turizm Nazirlərinin 11-ci konferansı çərçivəsində Qarabağa səfər edən nümayəndələr dövlət başçısının təməlini qoyduğu yeni məscidin tikintisi ilə də tanış oldular. Multikultural dəyərlərə sahib Azərbaycan nəinki İslam, müxtəlif dinlərə mənsub abidələri də qoruyur, bərpa edir. Qarabağa gəlmək imkanımız oldu. Möhtəşəm yerlərdir. 30 illik işğalın nəticələrini gözlərimizlə gördük. Burada abidələrə qəddar davranılıb, amma Azərbaycan Qarabağı yenidən qurur. Qeyd edək ki, Turizm Nazirlərinin 11-ci konferansında turizmin inkişafı üzrə qətnamə ilə yanaşı Bakı bəyannaməsi də qəbul olundu. Qətnamədə azad olunan torpaqlarda infrastruktur layihələrinin icrasına üzv dövlətlərin özəl sektorunun cəlbi öz əksini tapıb. Bakı bəyannaməsində isə üzv ölkələr arasında sağlamlıq, eko, mədəni və kənd turizminin inkişafı, birgə təşəbbüslərin dəstəklənməsi, İslam mədəni və tarixi irsinin qorunması və təbliği kimi məsələlər öz əksini tapıb. Vəfa Qabalayeva, Elşad Heydərov, Lila Abbasova, ASTV Xəbər.